O ki deyir, bax, budur sözüm. Hesab kitab etmədiyin yerdən sənə ruzu verərəm. Yəni, sənin hesab kitabın səhvdir. Bunu demək istəyir. Sən hesab kitab eləmirsən, səhv hesab kitab eləmirsən. Sən güman eləmədiyin yerdədir düzgün yol. Tam başqa yolla getməlisən. Yəni, sən maddi hesablamaların səhvdir. Sənin hesab kitabın düz deyil. Yoxsa hər hesab kitab səhv deyil. Bəzi adam düz hesab kitab eləyər, Allah elə hesabladığı yerdən verir. Elə budur, bunu kəşf eləmək lazımdır ki, əksər hallarda hesabladığın yerdən versin. Məsələn, biri ruzu üçün sədəqə verir, Allah üçün. Sən ki, belə hesablamışdın, mən Allahım gələ hesabı pozam, mən burada pozuram. Yox. Deyir ki, bu hesabı düz eləsən, belə hesabladığın yerdən də qazanarsan. Adamlar var, ona görə demək olar həyatda yanılmır. Hesabları o qədər dəqiqdir, o qədər ağıllıdırlar. Sən ki, oğurlayıb varlı olmaq istəyirsən, hesab kitabın zəifdir, yanlışdır, səhvdir. Sən oğurlayıb sərvətə sahib olacaqsan, 7 qatı canından və nəslinin canından çıxacaq. Sən fəqirliyə düçar olacaqsan. Ruzu sənin hesablamadığın yerdə, oğurluqda deyil. Oğurluq da birbaşa kimisə cibinə girmək deyil. Oğurluğun maşallah olmasına o qədər çeşidləri var ki. İndi. Nə ki, səhv hesabladın, Allah deyir, sənin hesabladığın yerdən, yox, düz hesab olan yerdən verəcəm. Və buna deyir, hesablamadığın yerdən. Buna deyir. Allah deyir, bir çox şeyə birbaşa getmə. Əksinə get, oradadır yolu. Əksindədir. Bir çox nəticələrin əksinə gedəndə nəticə oradadır. Birbaşa gedəndə nəticə səndən qaçır. Nəticə səndən qaçır. İmam Hüseyin əleyhissalamın ziyarətinə deyir, 1 manat pul xərcləyərsən, bir zəvvara pul verərsən ki, get İmam Hüseyini ziyarət elə. Qabaq çox idi belə adamlar, indi bilmirəm. Özü də gedirdi, yanına qədər adam aparırdı. Ya özü gedənmirdi, deyirdi, mən filan qədər adam göndərirəm. Deyir ki, 10.000 bərabər sənə ruzu gələcək. O bəzən belə olur belə. Ziyarətdən gəlirsən, birdən-birə verir sənə. Adamlar var, deyir, bax, getdim, bu qədər xərclədim, qaydan kimi oldu. Bəzən də elə olmur. Hesabı oturulur, mənəvi hesabı var. Neçə il ərzində 10.000 bərabərini verir sənə, sən bilmirsən amma. Sən deyirsən, mən filan yerdə filan işi qurdum, qazandım, qaydanı bilmirsən. O həmin o ziyarətə adam göndərmişdini ondan hesabıva köçürdüblər. Qaydaydı o, qaydadır. Neçə ilə verəcək ola bilsin. Və yaxud da göndərdinsə, vermədisə, yenə deyirəm, ola bilər təqdir idi, sən bir şey elədin ki, onu xarab elədin, gəlib çıxmadı. Yoxsa o hesabındaydı. Neylənsə xarab elədin, başqa iş gördün. Və yaxud da hələ saxlayıb, dondurub ki, sən başqa bir şeylərlə imtihan olunasan, uzaq çıxasan, sonra o hazırdır. Onu birdən versin. Allahdır da işləri belədir və bu işlər həyat qaydaları ilə tənzimlənir. Adamların çoxu başqa cür elirdi, xərcləməyin varlı olum. Allah deyir ki, bu həyatı mən yaratmamışam. Xərcləyirsən, bunu iqtisadiyyat da yavaş-yavaş izah eləməyə başlayıb. Mən bir iqtisadçı dostlarımız var, orada danışıq deyir, bəli, xərcləməklə artırsan. Bu praktikləşir. Yavaş-yavaş gün o gün olsun ki, dinin bütün qaydaları elmi nöqteyi nəzərdən belə təsdiq olunsun ki, mən burada onda bu qədər danışmaram inşallah. Bir gün gələr ki, mən deyərəm ki, xərcləməklə pulunu artır, hamı deyər, düzdür də, düzdür, keçək bu sözdən də, aydın təsdiq olunub bu. Kaş belə o, bir gün elə olacaq, axirət zaman haqda oxuyursan, deyir ki, ağıl dini təsdiqləyəcək, praktika dini təsdiqləyəcək. Asan olacaq danışmaq. İmam zaman üçün iş bir mənada asan olacaq, işarədən cəmaat tutacaq ki, aydındır da, izaha ehtiyac yox. İndi ruhani dəridən, qabıqdan çıxır, çünki düzən başqa yerə gedib, cəmaatın beyni başqa cürdür, sən kərpiz təzdən qurursan, and içirsən, vallah belədir, billah belədir, yenə baxırlar üzvə, yenə də gedir, pulunu yığır, deyirsən, filan şey nəsə lazımdır, vermir, yox. Burada qulaq asır, başını yerləyir, ya belə təəccüblə baxır, ya inanmır, sonra da nəticə də belə olur. Öz həyatımdan da görmüşəm mən bunu ki, nə zaman xərcləyirsən, Allah verir. Düz indi mən belə bir sərvət sahibi deyiləm, onu da adıma söz çıxardarlar ki, xərcləyirsən. Amma adam indi hər bir halda bir qaydadır, onu xərcləyirsən,
görürsən ki, dərhal gəlir. Təcrübədən keçirdə bilərsən. Yığ saxla, görürsən ki, də artmır. Belə bilir ki, ruzu Allahın əlində deyil, inanmır. Xəzinə onun əlindədir. Məsələn, belə də Allah deyək ki, bunu verdim sənə, apar fəqirlərə ver. Aparıb verəsən desən, pul qutardı. Vay, neynədin sən? Elə Allah ola bilər. Allah ki, bunu sənə verib, deyir, bunu apar ver onlara. Deməli, mənim əlimdədir, mən yenə verəcəm də sənə. Bunlar həm ilahi qaydadır, həm də and olsun Allaha təbii qaydalardır. Təbii, praktiki, həyat qaydaları. Məsələn, deyir ki, وَمَنْ يَتَّقِ اللّٰهِ يَجْعَلْ لَهُ مَخْرَجًا. Deyir ki, kim, bax buna qulaq asın, kim Allahla münasibətini düzəltsə, o giriftarlıqlardan, düyünlərdən çıxış yolu verər ona. Yəni, olur neynim, Bakılıların bir duası var, mən başqa yerlərdə var. Deyir, Allah səni neynim deməyə qoymasın. Yaxşı duadır bu. Otur səni neynim, çarə tapan bilsən. Quran deyir ki, neynim deyəndə ki, neynim, yol tapan bilsən. Onda deyir, وَمَنْ يَتَّقِ اللّٰهِ يَجْعَلْ لَهُ مَخْرَجًا. Kim təqvalı olsa, Allahla münasibəti yaxşı olsa, o, həmin o neynim vaxtında Allah birdən çıxış yol açar, özü də təcrüblənər. Deməli, sən düşmüsən bir problemə. Özünü öldürürsən, düzəlmir. Din deyir, başqa yolla get. Allah belə deyir, başqa yolla get. Dur, məsələn, namaz qıl. Quran deyir, namazdan kömək al. Yenə deyirəm, mənə düz başa düşünə, sabah deməsinlər. O qədər kəsirlər çıxışlarımızı. Qorxuruq danışmağa. Mənası bu deyil ki, filan kəs dedi ki, problem olanda həll eləmə, otur namaz qıl. Mən bunu demirəm. Açıq deyirəm ki, belə demirəm mən. Problemin olanda, düyünün var, həll edirsən, o qədər olur, vurnuxursan, düzəlmir. Düzəlmir. Deyir, dur, namaz qıl. Namaz qıl. Peyğəmbər döyüşdə görəndə ki, iş çətinləşib, döyüşün içində, dayanardı, namaz qılardı. Hə, mənası budur ki, yəni, namaz qılım, dua eləyim, ay Allah, düyünlərim aç, yox. Namazda dua eləmirsən ki, bir dənə qunutunda dua var da, namaz qıl sadəcə. Allahu Əkbər, problemlərin içində, dur namaz qıl. Bismillahirrahmanirrahim. Bizim namazda həmin tanıdığımız namaz. Elhamdülillah Rabbil aləmin. Ər-Rəhmanir-Rəhim. Sən rəhimlisən, sən rəhmansan, həmd olsun sənə. Maliki yevmiddin. Problem içində boğulur, deyir ki, sən din gününün sahibisən, ilahi. Qiyamət günü əlimdən tut. Qiyamət günü əlimdən tut. İyyəkə nəbudu, mən sənə ibadət edirəm. Allah deyir ki, mələklər, baxın, gör nə böyük adamdır. Problem məngənəsində sıxılır, mənim qiyamətimdən danışır. Deyir ki, qiyamət günü əlimdən tut, filan, heç elə bir problemlər bunluq deyildi. Dedim, əksini get. Əslində, təbii qayda nədir, cəmaat nədir? Deyir ki, problemin varsa narahat olmalısan da, qanı qara oturmalısan. Ay Allah, neyniyim? Bu əksin deyir. Deyir, rahat ol, problemi həll eləyim. Rahat ol, problemi həll eləyim. Bu problemlərin içində boğulur. Axirətdən, qiyamətdən danışır mənə. Allah da deyir ki, mələklər, bunun problemini həll edin. Ne üçün? Çünki mən problemi vermişdim ki, mənə diqqət eləsin. Bu namazla diqqət elədi də problemə nə ehtiyac? Əsas problem bunun üçündür ki, bəla məni yadına salsın. Bu namazla məni yad elədirsə də problemi götürün də yolundan. Həll edin, çıxsın, geçsin. Həll edir problemi. Zahirən oturub problemli adam, hamı deyər nədir? Otur dərd çəkir. Nə arsız adamsan? Bəzi adam var arsızlığı, heç mən arsızlıqdan danışmıram. Aramlıq, söykənmək, böyümək, problem vaxtı, təbii qayda budur ki, problem adamı narahat eləyir. Sən təbii qaydanın əksinə get, problem səni narahat eləməsin, onda problemin həll olur. Əksinə get, ziddinə get. Hərdən bizə deyirlər, deyir ki, olub bunu alimlərin namısı deyib, Peyğəmbər də deyib. Gəlməsən mənə deyir ki, vəziyyətim ağırdır, deyirsən, get sədəqə ver. Gülür ya, əsəbləşir mənim əlimə, hiss edirəm gözündən ki, bu dəli olub, nə danışır bu? Əsəbləşir. Məsələn, deyir ki, problemin var, deyirsən ki, get. Namazda Allahdan başqa istəyə diqqət eləmə. Bir neçə namazda, həmişə yox. Öz-özünə deyir ki, nə əlaqəsi? Mən deyirəm, problemim var, bu yenə namazı gətirir. Elə bilir ki, sən yenə də mollalığın tutub, ruhaniliyin tutub, yaxşı məsələ, bəhanən, yox, qaydadır bu.
Bu qaydadır. Birbaşa deyil də, bilirsiniz, sən namazda, bir daha deyirəm, o problemə diqqət eləməyəndə böyüyürsən. Əvvəla problema sanlaşırsan üçün. İkincisi, Allah deyir ki, mən problemi buna niyə vermişdim? Mənə diqqət eləsin. Mənə diqqət eləsin. Bu isə problemi böyütdü, problemə diqqət elədi, mən yaddan çıxdım. Bu ki, gəldi namazda mənə diqqət elədi, vəssalam, məqsədə çatdıq, vəssalam, problemi götürün. Və belə dolayı yoldur, fərqli yoldur. Bir nəfər gəlir, İmam Cavad əleyhissalama deyir ki, ağa, bax, mən dəhşət vəziyyətdəyəm. Biçarəyəm, bədbəxt olmuşam, da yaşaya bilmirəm, necədir? Hər tərəfdən təzyiq var mənə, paxıllar paxıllığımı çəkir, danışır. Cəmaat mənim üçün sözlər deyir. Din düşmənləri, dinimə görə mənə mübarizə aparır. Möminlər mənə əziyyət verir. Olur belə, mənim özümün başıma çox gəlib. Hər tərəfdən nəsə deyirlər. O deyir, filankəsin adamıdır, bu deyir, filankəsin adamıdır. Bu ki deyir, o filankəsin adamıdır. O filankəs də deyir ki, o mənim adamım deyil, filankəsin adamıdır. Başa düşürsünüz, dindar bir cür sökür, mən dinsiz bir cür, düşmən bir cür, hər tərəfdən. Baxırsınız, görürsən ki, hər tayfa sənə qarşı dayanır, hər cür tayfa. Bu da mənim günümdəymiş, biçarə gedib İmam Cavad əleyhissalamın yanına, deyib ki, bəs belədir vəziyyət ki, hər tərəfdən belədir, imam nədirsə yaxşıdır. İmam deyir ki, fərar elə İmam Hüseynə tərəf, qaç Kərbəlaya. Nə əlaqəsi? Kərbəlanın bununla nə əlaqəsi? Biz deyərik ki, gedim ağızların yumum, çağırım söhbətə. Filan kəs gəl, səni qane eləyəcəm, danış. Bunlar razılaşdı. Keçək o biri dəstəyə, danış, onu da razılaş. Keçək o birisi dəstəyə. Belə olmur. Hər şey danışmaqla düzəlsəydi, onda Peyğəmbərin bir dənə düşməni olmamalıydı. Danışıb qane eləməkdə bizdən hamıdan güclü Peyğəmbərdir, elə deyil. Danışmaqla düzəlmir ki. Nə deyir? Deyir ki, başını burax. Onlar nə deyirsin? Sən ged İmam Hüseynə tərəf. Yəni, ged Kərbəlaya, otur, çətinlikləri həll eləmə demir. Deyir ki, içində başını burax. Əməlli ola bilsin, nəsə eləsin. Başını burax, yəni içindən çıxart. Ged otur, problemlərin içində olan halda. Ged otur hərəmdə dinlən ki, ya Abdullah, sən nə qədər çətin oldu sənin üçün. Xanım Zeynəbin müsibətlərin yadıva sal. Deyilən ki, sən nə qədər əziyyət çəkdi, siz yollarda nələr oldu. Allah baxır mələklərə deyir, görürsünüz nə qədər dərdi sər var, unudub, gəlib, böyük adamın dərdini özünə dərd eləyib. Onda dərdlərini çıxardın ürəyindən. Da buna dərd vermirik. Bu dərdlər həll olundu. Çünki özü böyüklüyünü sübut elədi. Görür ki, bu böyüdür. Problemlərin çoxu əksini eləməklə həll olunur. Problemi şişirtməzsən həll olunar. Problem dərd gətirən şeydir təbiətən. Sən problemdən aram ol, dərd çəkmə, problemin həll olunsun. Allah niyə belə qaydalar qoyub? Ona görə belə qaydalar qoyub ki, Allahı görəsən, onunla yaşayasan. Qaydaları belə ona görə qoyub. Ailədə problem varsa, deməli, ailə üzvləri Allahla yaşamırlar. Ancaq bir-biri ilə yaşayırlar. Ona görə. Qaydalar fərqlidir. Mən yəttəqillah, kim mənlə münasibətini düzəltsə, təqva budda, mənlə münasibətini düzəltsə, yəcəlləhu məxrəcə. Vurnuxmaqla deyil. Ağıllı addım atmaq heç, amma vurnuxmaq yox. Mənlə münasibəti düzəlt, boynuma düşəni ged elə, bir görürsən ki, elə rahat həll olundu. Sən demə, olub həyatda, nə boyda problem, bir saniyədə heç nə olub. Birdən fərəz gəlir, hasıl olur. Deyir ki, mən düyünün, orada dedi ki, mənlə xarab eləmişdim. Ged o yoldan gəl, düzəldim. Mənim əlimdədir hər şey. Çalışmayın bəs, çalış, gözüm məndə olsun. Çalış, gözüm məndə olsun. Bil ki, düyüm açmaq mənim əlimdə heç nədir. İmam Sadiq əleyhissalamdan birinin alış-verişi olur. İmamlarda da belə şey olur. Biz elə bir imamlar ancaq ibadət eləyib. İmamlar yer beləyib, ticarət eləyib, alış-veriş eləyib, borc alıb, borc verib. İmam Sadiqlə bir alış-verişi olur, gedir falçıya filana baxır, hansı gün münasibdir, o gün var da o alış-verişin münasib gündə, falçılarda filan. Həmin günə təyin eləyir və gəlir imamma pul verir, nəsə alır, bilməm nə eləyir. Birazdan şərait belə olur ki, görür ki, bu çox xeyr eləyənmədir, düşündüyü deyil. Sən deməmirsən, bunu daha yaxşı ticarət eləyə bilər, daha çox qazana bilərdi, ziyan elədi biraz.
Nəinki əstəğfurullah imam. İmam danışdığı, o qoyduğu vaxta gəlir, danışdığı məbləği verir və salam. Bu hesablayır, görür ki, ziyan elədi, zərər elədi. Gəlir İmam Sadiq əleyhissalamın yanına, deyir ki, mən getdim falçıya, münəccimə filan, mənə dedilər bugün filan, gəldim elədim, amma iş sənin xeyir və qutardı, mənim ziyanıma. İmam deyir ki, problem ona görədir ki, sən getdin falçıya, mən apardım, mən Allaha, mən heç eləmədim ki, sədəqə verdim, Allaha sığındım, gəldim və qazandım. Bu işdən daha çox qazanan yəni mən oldum. Daha çox qazanan mən oldum. Bəzən bəzi hallar var ki, sən sadəcə aram olacaqsan, Allah həll edəcək sənin problemi. Sadəcə aramlıq istəyir. Mənası bu deyil, qurban olum sizə, səhv başa düşməyin, dindar heç nə hesablamamalıdır, oturmalıdır, elə deməlidir ki, Allah yox, bunu hansı ağıllı adam deyə bilər? Qətiyyən, hesabla, düz hesabla, düz hesabla. Hesabla, düz hesabla yox. Hesabla, amma düz hesabla. Qaydaları düz tanı, bəli, düz hesabla hərəkət elə, qazanacaqsın. Misal üçün, cavanlar şəhidliyə aşiq olsalar, müharibə olmur. Çünki cavanlar şəhidliyə arzulayanda, düşmən onu görür, qorxur yaxın düşmən. Bəzən şəhidlikdən elə bilirlər ki, ancaq müharibədə şəhidlikdən danışmaq lazımdır. Deyir, müharibə qutarıb da nə qədər şəhidlikdən danışaq. Şəhidlik müharibəyə dəvət deyil, şəhidliyə hazır olan gənclər ordusu varsa, heç bir həyata bağlılığı onu vətən yolunda şəhid olmaqdan saxlaya bilmirsə, düşmən görür ki, bunlara yaxın düşmək olmaz, cəmaat sülh içində yaşayır. Cəmaatın sülh içində yaşamağı ölümə hazır olmağındadır. Şəhadəti qəbul eləməyindədir. Amma adi hesablama bu deyil. Rahat həyat istəyirsən, mövzumuz yaddan çıxmasına, rahat həyat haqqında danışırıq. Çətinliklərə tərəf get. Çətinliklərə tərəf getdikcə asanlaşır yaşamaq, sən rahat olursan. Sumu təsihhu. Oruç tutun, sağlam olun. Orucun çətinliyi, sağlamlığın rahatlığı. Bu həyat belə tərtib oldu. Belə tərtib oldu. Bir daha qaydaları deyirəm. Bunları yaza bilərsiniz. Böyük olmaq istəyirsən, kiçilməlisən. Hörmət qazanmaq istəyirsən, hörmət istəməməlisən. Hörmət istəməyəndə hörmətli olursan. Zəngin olmaq istəyirsən, xərcləməlisən. Təqva nədir? Təqva bu qaydaları tanımaqdır. Bizim bütün mövzularımız bir-birindən əlaqəli olur. Təqvanı təzə bitirdik. Bu da elə təqvaya aid edilə bilər. Təqvaya aid edilə bilər. Allah qanunları belədir. Oğlana, qıza deyir ki, ata-anaya hörmət elə. Ata-anaya hörmət elə ki, rahat yaşayasan. İndi baxın hikmətinə. Oğlan və qız yeniyetmədir, rahat ürək istədiyi eləmək istəyir. Ata-ana da buradan deyir eləmə. Bu, ata-anasının sözünü öz rahatlığına zid bilir. Rahat olmaq üçün ata-anaya qulaq asmır. Elə bəlalara düşür ki, pek cür rahatlığa çatmır. Sənə deyir ki, ata-anaya qulaq as. Bəli, sən indi filan şey istəyirsən, ata-ananın sözü səni narahat eləyir. Sən də narahat olmamaq üçün ata-anaya qulaq asmırsan. Yox, belə deyil. Sən indi bu şey istəyirsən, öz rahatlığın üçün nəsə eləyəsən. Ata-ana deyir, eləmə. Bu anda sən onun dediyini eləmə. Bir saniyə narahat ol, sonra görəcəksən ki, strateji mənada, uzun müddətli mənada sən rahatlığa çıxacaqsan. Narahat ol ki, rahat olasan. Rahatlığı Allah narahatlığın içində yüzlədir. Bax, innə mə'al usri yusra. Çətinliyin bətnində rahatlığı qərar verib. Çətinlikdən sonra bəziləri tərcümə eləyir, səhv eləyir. Deyir, çətinlikdən sonra asanlıq var. Yox, mə'al usri. Mə, yəni onunla birlikdədir. Asanlıq çətinliklə birlikdədir. Çətinliyə tərəf get, içindən asanlıq doğulacaq. Asanlıq çətinliyin bətnində gizlənib. Sözümü bitirirəm. Əzadarlıq qəmdir, elə deyil. Şad yaşamaq istəyirsənsə, Əhl-i Beytə əzadar ol. Təzaddır xeyr. Əhl-i Beytə əzadar olub məclisdən çıxan insanlar şad çıxırlar oradan, hamı təsdiq edə bilər. Adam deyir, vur iki hesablaması nədir? Şad olmaq üçün neynəmək lazımdır? Mahnı qoy oynayaq. Səhər kanalı açırsan, düşüblər oynayırlar. Dəli kimi. Arvadlar, kişilər qarşı bir-birini oynayırlar. Günümüzü pozitiv başlayaq.
O da deyir, yo, ölümdən danışma, səhər indi açılır, pozitiv başlayaq. Pozitiv nədir? Biri oxusun, cəmaat oynasın. Oyna, görsən ki, oynayırsan, sonra görsən ki, mən oynamamışam, ki biləm, amma oynayanlar. Oynayırsa görsən ki, ürəyivə qəm çöktü, narahat çıxdın, narahat ayrıldın oradan. Amma görsən ki, bəzi qəmlər var. Məsələn, İmam Hüseynin qəmi belədir. Bir söz niyə görə? Bir qayda deyim sizə, hansı qəmdəki şəxsi mənafe var, o qəm acı olur. Keçmişdə demişəm, qəmə ego qarışdısa, ego, mənəmcilik, qəm acı olur. İmam Hüseyin qəmi gəlir, neyinir? İmam Hüseyin qəmində mən yoxdur axı. Özünə qəmli deyilsən, axı imama qəmlisən, mən yoxdur. O qəm gəlib ürəyə düşəndə, bu acı qəmləri yandırır. Bunlar ki, sənə acılıq verirdi, bunları yandırır, əhatə edir qəlbi. O qəm, acılıq mənbəyi ürəyindən çıxır, sən başlayan şad olmaq var. O mexanizm belədir. Mexanizm belədir. Bu belə səni şad edir. Görür ki, bunun özünün 100 dənə dərdi var, bu oturub İmam Hüseynin balalarına göz yaşı tökür. Allah deyir ki, dərdlərini həll eləyin də. Dərdin fəlsəfəsi bu idi ki, düzəlsin, İmam Hüseyinlə düzəltdi özünü. İmam Hüseyinlə böyüdü. Dərd nə üçün idi, böyütsün bunu? Bu getdi böyüyün qapısına, öz dərdini unutdu, başqasına yandı böyle böyülüyü göstəricisidir və salam. Dərd bunun üçün idi, dərdi götürün. Filan qədər problemin görsən İmam Hüseyin məclisindən sonra həll olundu. Həm də şad oldun. Başqaları da qıraqdan baxır, deyib, bunlar ağlaşır, özlərini döyürlər. Bir dənə söz tapırlar, özlərini döyürlər. Özlərini döymək deyil, bu əl hərəkətlərdir, insan sinəsinə aparır, gətirir burada. Özünü döymək deyil bu. Bir hərəkətə 100 lira qoymaq olar. Bunun adından elə ad tapır ki, özünü yığışıb döyürlər. Qıraqdan da baxan düşünə, bunlar 21-ci əsrdə özlərini döyürlər. Özünü döymür ki, bura daxil ol, gör nə baş verir burada, nə haldır. Görəcəksən ki, sən sevinc axtardığın buradadır. Demir, amma sevinç üçün mütləq qəmlənməlisən. Bəzi yerlər var ki, hədislər var ki, bir-birinizdən zarafat eləyin, güldürün. Mənası bu da elə dindir, hər yerdə əksini gediyor. Amma bəzi belə qaydalar da var. Bəzi yerdə deyir, oturun, deyin, gülün, zarafat eləyin, həddində, qədərində, ürəyiniz açılsın. Peyğəmbər bir nəfər güldürürdü, həmişə onu görəndə sevinirdi. Müjdə verilmişdi ona ki, Peyğəmbəri şad eləmək üçün cənnət sənə vacib oldu. Qəribə zarafatlar ellərmiş, Peyğəmbərin xoşuna gələrmiş. Deyirmiş ki, məni sevindirdin, cənnət sənə vacib oldu. Hədislərdə var ki, cənnətdə bir ev var, Darul Fərəh. Darul Fərəh, yəni şadlıq evi, sevinc evi. Orada deyir, ancaq cəmaatı sevindirənlər. Bunlar da lazımdır, amma bir çox yerlərdə görsən ki, qəm sevinc gətirir adama. Qəm sevinc gətirir. İmam Həsən əleyhissalamın şəhadəti və Peyğəmbərimizin vəfatıda Peyğəmbər və İmam Həsən əleyhissalamın şəhadəti gəlir. Yeri gəlmişkən deyim, ayın 5-i, axşam saat 8-də yenə məhdud sayda ilə bu sayda adamla məsciddə keçiriləcək, çox kütləvi olmur. Evlərdən də canlı inşallah baxa bilərsiniz. Kim gələ bilməyəcəksə, ayın 5-i, axşam saat 8-də, ikinci gün. Bu məclisi izləyə bilərsiniz, həm də elə burada gələn adamlar gəlib iştirak edə bilərlər o say nəzərə almaq şərti ilə. Mən istəyirəm İmam Həsənə bugün təvəssül eləyək, həmin gün Həzrət Peyğəmbərdən danışarıq, onun müsibətinə işarə eləyərik. Bugün İmam Həsən əleyhissalamın zikri müsibəti ilə sözümü, İmam Həsən əleyhissalamın zikri müsibəti ilə sözümü tamamlamaq istəyirəm. İmam Həsən əleyhissalamın ömrünün son saniyələridir. Bizim səfər ayında son məclisimizdə, son cüməmizdir və son məclisimizdə Peyğəmbərin. Bu səfər ayını da Məhərrəm ayını yola salırıq. İmam Həsən əleyhissalam can verir, vəsiyyət eləyir. İmam Hüseyin yanıb başının üstündə vəsiyyət eləyir. Buyurur ki, mən dünyadan köçəndə gözlərimi özün yum. Mənə qusul ver, məni kəfən elə, özün öz əllərindən. İmam Hüseyin əleyhissalama deyir. Ondan sonra deyir ki, məni apar babam Peyğəmbərin qəbrinə ki, əhdimi təzəliyim ondan, qəbrə getməmişdən əvvəl. Biz İmam Həsəndən az danışırıq da, bugün istəyirəm ürəklərimiz İmam Həsənə qonaq olsun. Apar məni babam Peyğəmbərin qəbrinə əhdimi təzələmək üçün. Ondan sonra deyir, mane olacaqlar.
ora icazə verməyəcəklər, mane olacaqlar. Əvvəldən bu məktəb məzlum olub, əvvəldən qərib olub. Əvvəldən insanlar öz xoşbəxtliklərinə qənim kəsiliblər. Deyir, apar məni, imkan verməyəcəklər, sən də səbirli ol, Hüseyin. Səbirli ol və məni apararsan Bəqi qəbristanda dəfn edərsən, eyb yoxdur. Bəlkə də deyir, anam Fatimə Zəhranın yanında, mən bilmirəm, deyir ki, apararsan məni Bəqiyə. Son nəfəsləri də artıq zəhər bədəninə nüfuz eləyib, rəngi saralıb, əziz adamları başının üstündədir, hamısı ağlayır, xanım Zeynəb, Həzrət Əbəlfəz, İmam Hüseyin əleyhissalam, heç kimə demədi ağlama. Bilmirəm, nə üçünsə bir dənə İmam Hüseyinə dedi ki, Hüseyin, sən də ağlama, sən ki ağlama, la yevməkə yevmikə ya Əbu Abdullah, heç bir gün sənin günüvə çatmaz, Hüseyin, heç bir gün sənin günüvə çatmaz. Düzdür, mən dünyadan köçürəm, zəhərliyiblər, məzlumanə dünyadan köçürəm, amma başımın üstündə Zeynəb ağlayır, başımın üstündə sən dayanmısan, qardaşım Əbəlfəz dayanıb. Amma sən tənha can verərsən, bir nəfər olmaz ki, gəlsin sənin başı alsın dizinin üstünə. Heç kəs olmaz, bir dənə çarəsiz Zeynəb təllin üstündən baxar, heç bir kömək eləyə bilməz sənə. Heç kəs heç bir kömək eləyə bilməz. Heç kəs olmaz. Sən can verəndə bir nəfər olmaz, başı alsın dizinin üstünə. Sənin başı diri-diri kəsərlər. O İmam Hüseyin, İmam Həsənə ağlayır, İmam Həsən, İmam Hüseynin dərdlərini deyir. Çox danışmayayım, götürdülər cənazəni, apardılar Peyğəmbər qəbrinə tərəf. Bir dəstə içində Mərvan da var idi. Çıxır, deyir ki, qoymarıq, icazə vermərik bunun cənazəsi. O Həsən ki, Peyğəmbərin qucağında böyüyüb. Bunun dillər cənazəsi gəlsin Peyğəmbərin qəbrinin yanına. İmam Hüseyin deyir, məqsədimiz onu Peyğəmbər yanında dəfn eləmək deyil. Gör, nə dövrandır, nə ruzigardır. İmam Hüseyin deyir, məqsədimiz onu Peyğəmbərin yanında dəfn eləmək deyil. Vidalaşmaq üçün gətirmişik, ona da imkan vermirlər. İmkan vermirlər. Deyir, aparanda ox atdılar. Gördülər ki, hər tərəfdən ox atdılar. Oxlar sancıldı İmam Həsənin cənazəsinə. Gəldi Bəqiyə İmam Hüseyin o halda, o vəziyyətdə. Cənazəni qoydu yerə, öz halını ağladı. Dedi, qarət olunan o deyil ki, malını oğurlasınlar. Əsl qarət olunan odur ki, Həsən kimi qardaşını əlindən alsınlar. Qarət olunan mənəm, məni qarət eləyiblər. Çıxartdı, deyir, oxları bir-bir bədənindən. Bu məqamda Həzrət Əbəlfəz deyir, əlinə qılınca aparanda, dedi, qardaş, səbirli ol. Çox çətin idi Peyğəmbər nəvəsinin cənazəsinin oxlanmasını Peyğəmbər qəbri yanında görəsən. Aram elədi, sakitləşdirdi, dəfn elədi. Tapşırdı ki, heç kəs Zeynəbə deməsin ki, qardaşının cənazəsini oxlayırlar. Bilmirəm, Zeynəbin taleyi necə idi ki, elə əvvəldən qəm görməli idi və dözməli idi. Xanım Zeynəbin taleyi belə idi. Qadınlar dünyadan köçənlərə oxşama deyərlər, ağlayarlar. Gəldilər, oturdular xanım Zeynəbin yanında. Qadınlardan biri dedi ki, ay cənazəsi oxlanan. İmam Həsən üçün dedi. Deyir, xanım Zeynəbin naləsi ucaldı. Necə? Mənim qardaşımın cənazəsinə ox atıblar. Düz İmam Həsən məzlum idi. Amma onu İmam Hüseyin dəfn elədi. Onu kəfənə bükdü, ona qusul verdi. Amma İmam Hüseyin haqqında İmam Zaman belə deyir. Deyir, Əs-salamu aləl-müğəssili biddəmil cirah. Deyir, salam olsun yaralarının qanı ilə qusl olunana. Salam olsun ki, quslu öz yaralarının qanı idi. Onun bədəninə nə qusul verdilər, nə kəfən, onun bədənini dəfn də eləmədilər. At ayağı altında tapdaladılar. Çox vaxt deyirik, İmam Həsən az yad olunur. Bəli, ona görə biraz da yad eləyək İmam Həsən.
Həzrət Zəhra daxil olur içəri, görür ki, uşaqlıqlarında İmam Həsənlə İmam Hüseyin güləşir. Peyğəmbər də baxır. Peyğəmbər deyir, ya Həsən dəstək vermək üçün. Xanım Zəhra deyir ki, ata heç bəs Hüseynin niyə adını çəkmirsən? Deyir, qızım gördüm yeri göy Hüseyin deyir, mən də Həsən dedim. Ərbəyin zəvvarları qayıdırdan milyonlarla insan getdilər İmam Hüseynin qəbrini Kərbəlada bu günlərdə ziyarət elədilər. Amma Bəqidə bir nəfər zəvvarı yoxdur İmam Həsənin. Bir nəfər qəbrinə yaxınlaşan yoxdur, şəhadət günündə. Heç kəs yoxdur onu ziyarət eləyə. O milyonların qabağında heç bir zəvvar yoxdur. Deyirdilər, nə tez qocaldın İmam Həsənə. Deyirdi ki, yeri var qocalım, yox idi Bəni Haşim küçəsində. Mən gördüm anam Zəhranın başına nə müsibət gəldi. O müsibət məni qocaltdı. Səfər ayının son günlərində İmam Həsənə təvəssül edirəm. Müsibətli gizli qalan İmam Həsənə. Özü can verəndə özü də İmam Hüseyin ağlayırdı. Deyirdi, la yavməkə, ya Əbə Abdullah, heç bir gün sənin günüvə çatmaz.